Tüm pis baldızlar için bugünden olsun ay Allah. Pis kaynanalar için bugünden olsun ay Allah. Ölsünler babele oturağa oynayak ay Allah. Yaxşıları demirəm, pislər üçün ay Allah. Ev dağdanların evi o məzar olsun ya Rəbbim. Öldü getdi, getsin mənə elədiklərim var ha. Yetim qız idim, atasız böyümüşdüm. Mənim necə ailəmi, evimi dağıtdılar, necə mənə gün vermədi ya. Allah getsin bak o dünyada o gözündən bıldır bıldır gətirsin. Öldü getdi, şıntır. Oh, öldü şükür Allah'a, ay Allah. Öldü. Qoy anası ağlar qalsın, bala dərdi çəksin, ölsün elə. Üzün cırsın qoysun yerə. Qoy görsün ki, kimisə evini dağıtmaq, kimisə balasını ağlı almaq nədir? Ölləsən elə. Kim ölüb? Deyilənə görə eks qaynanam ölüb gedib. Az qaynanam da öləcək. Allah dedicirdi. Baldızım çezib gedib. İnsanlığın olsun. O mənə o evdə gün verməyəndə, hamilə-hamilə məni döyüb çırpanda, məni evin içində hamilə-hamilə yemək yeməməyimi götürüb baxanda, mənim evimi dağıdanda insanlıqları yox idi, mənim insanlığım olsun. Allah onun o dünyada bəlasını versin. Heç vaxt haqqımı halal eləmərəm. Heç nə demirəm, o evladının qabağına çıxsın mənə elədikləri. Mənim qaynanam da otursun, bayılə, bala dərdiylə dəli olsun, düşsün küçələrə. Baba, elə bax, mənim ahım tutacaq, o evdən dalbadal meyit çıxacaq. Çünki yetimin ahı qalıb orada. Onların boynu yerə soxun mən. Nə ölülər ölmə, nə dirilər. Heç vaxt onların ölüsünə ağlamaram. Allah onların bəlasını versin. Pantera çox sağ olun.